Allahümme salli ala Muhammed ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salatu vesselamu ala seyyidina ve nebiyyina ve habibi kulubina ve şefii zunubina Ebil Kasimi Muhammed. Ve âlihi teyyibine tahirine mükerremine muntecebin ve la'nu ala erdaihi merdaillah ve munkiri fezailihim ecma'in minel an ila ligai yevmiddin. Amma ba'd, rabbi şirah li sadri ve yessir li emri ve ahlu lugdeten min lisani yefkahu kavli ve hakki zahra ve abiha ve berliha ve beniha ve sirril mustavdar fiha. İbadallah, usikum ve nefsi bi teqvallah ve teqvel kulub. Üzümü ve siz, aziz ve hürmetli müminleri Allah'ın emirlerine riayet edip qadağalarından çekinmeye tövsiye edirəm. Allah'ın da verirəm, öz Allah'lığına xatir. Allah bizi bilerekten, bilmeyerekten elədiyimiz günahlara göre iki dünya rüsva eləməsin. Allah Muhammed Ali Muhammed hürmətinə xatir verdiği neymətlərə bizi şükr əhlindən qərar versin. Allah Muhammed Ali Muhammed hürmətinə xatir bizi dünya müsəlmanlarının cərgəsində müsəlmansılıq vəzifəsini bilib ona riayət eləməyə müvəffəq eləsin. Dünyanın bu qədər bərobəzəyi, dünyanın bu qədər eytirazı olan bir həddidə heç nəyi düşünmədən ilahi məktəbin öz rənginin qorunmasına xatir çalışmağı bizə lütf eləsin. Allaha həmd olsun ki, Allah bizi yenidən öz evinin sakini olmaq icazəsin və lütfün halımıza şamil elədi. Allaha həmd olsun ki, Allah bizi öz evində baş əyməyə müvəffəq elədi. Allahın da verirəm öz Allahlığına xatir bu böyük neymətləri ölən günümüzə qədər əlimizdən almasın. Allahın bizə verdiklərin və aldıqların izzəti meyyar olaraq izzəti ilə versin. Bizdən aldıqları bizim üçün çətin də olsa, amma onun içində və daxilində izzəti yaşayışı bizə lütf eləsin. Qur'an-ı Kerimin məntiqinə əsasən Allah müteal cəmiyyətləri bir neçə hissələrə bölüb. Bir hissəsi budur ki, bütün peyğəmbərlərin hərəsinin özünə məxsus bir cəmiyyəti olub və hərəsinin özünə məxsus bir halı olub. Məsələn, Həzrəti Adəm ki, xilqətin əvvəlidir. Ondan keçsək üzü biraz qarşı tərəfə. Baxarıq ki, məsələn, Həzrəti Adəmin də dövründə övladlarının çoxalması məsələsində bir cəmiyyət, kiçik də olsa bir cəmiyyət qurulmuşdu. Amma məhşur, belə deyim, məruf Quran dastasından danışdığı peyğəmbərlərin biz baxırıq cəmiyyətləri hərəsinin özünə məxsus bir rəngi olub, hərəsinin özünə məxsus bir siması olub. Həzrəti İbrahim Peyğəmbərin özünə məxsus cəmiyyəti olub və o cəmiyyətin xüsusi çətinlikləri olub. Həzrəti Nuh Peyğəmbərin özünə məxsus çətinliyi olub və özünə məxsus çətinlikləri olub və özünə məxsus bir siması olub. Hətta Həzrəti Nuh Peyğəmbərə Həzrəti Əzrail ölüm mələyi nazir olanda ki, ya Nuh, artıq vaxtıdır, ölüm vaxtı çatıb, dedi ki, yəni tamam oldu ömrüm. Həzrəti ölüm mələyinə buyurdu ki, bəli, ölüm mələyi buyurdu ki, bəli, Allah səndən daha ömrü tamam eləməyi mənə əmr eləyib ki, sənə deyəm ki, ömrün tamamdır. Dedi, necə də az. Bu qədər ənbiya içində ən çox ömür yaşayan peyğəmbərlərdən biri Həzrəti Nuh dedi ki, Pərvərdigara, çox tezdir. Nə tez gəldi, ömrüm keçdi. Hətta bəzi rivayətlərdə var ki, Həzrəti Nuh peyğəmbərə Allah mütəalla münacatında dedi, Pərvərdigara, bütün insanların ömrü bu qədər olacaq. Həzrəti Nuh peyğəmbərə Mələkül Mövt dedi ki, Allah mütəal deyir ki, yox, axirin peyğəmbərin ümməti, cəmiyyətinin ömrü daha da az olacaq. Yəni, sən ki, bu qədər ömrə az deyirsən, bunların ömrü bundan da az olacaq. Bu mövzu qalsın öz yerində, başqa mətləblər və mövzularımız var, istəyirəm onun mətləblərin siz əzizlərin nəzərinə çatdıram. Biz xüsusən bütün ənbiyanın özünün öz cəmiyyəti olub, hərəsinin öz cəmiyyəti olub. Amma biz baxırıq Qur'an-ı Kerim məntiqində bütün peyğəmbərlərin cəmiyyətlərinin içində müxtəlif cəmiyyətlər yaradıblar. Müxtəlif cəmiyyətlər yaranıb və ənbiyanın hamısının çətin dönəmi buradan başlayıb.
Və bütün peyğəmbərlərin çətinlik dövrü buradan başlayıb. Hər bir peyğəmbərin özünə məxsus bir cəmiyyəti olub, onun əmrlərinə riayət edən cəmiyyətlə o peyğəmbərlər istədiyi bir inkişafı cəhətdən, istədiyi mətləbləri ələ gətirə biliblər. Amma peyğəmbərlərin məktəblərinin içində açılan məktəblər çox çətin məsələlər olub. Hətta tarixin heç bir yerində görsənməyib ki, hər ənbiyanın, hər nəbinin öz cərgəsində duran, öz məktəbində duran nardan əlavələrin müşkülləri müşkül olmayıb. Ki, bütün peyğəmbərlərin özünün, öz məktəbinin içindən ki, məktəblər açılıb, bütün ənbiya bir tərəfə, biz gəldik, yetişdik bir dənə həddə ki, İslam peyğəmbərinin məktəbi bütün ənbiyadan daha çox bu mövzularda görsəndi. Baxın, bütün peyğəmbərlərin hamısının özünə məxsus bir cəmiyyəti olub. İslam peyğəmbəri də həmçinin Xatəmin Nəbi idi. Bütün peyğəmbərlərin sonuncusu olan İslam peyğəmbərinin də özünə məxsus bir cəmiyyəti oldu. İslam peyğəmbərinin cəmiyyətinin içində Qur'an-ı Kerim müxtəlif cəmiyyətlərdən danışır. Müxtəlif cəhətlərindən danışır. Müxtəlif taktikalarından danışır. Ki Peyğəmbərin kənarla olan düşmənçiliyi bir tərəfə, Peyğəmbər məktəbinin cəmiyyətlər arasında müxtəlif hissələrin döyüş meydanlarından, psixoloji, belə deyim, fikri və ideoloji döyüş məsələlərindən danışır ki, biz baxırıq Həzrəti İslam Peyğəmbərin Müsəlman cəmiyyətinin arasında ən alçalmış cəmiyyət o cəmiyyət idi ki, intiqam ruhiyyəsini əlindən vermişdi. Vaxt olduqca cümələrdə hər nə qədər Allah ömrü verib, lütf eləyib, bu cəhətlərdən biraz danışılacaq. Qur'an-ı Kerim Həzrət İslam Peyğəmbərindən dönmüş cəmiyyətlərin hamısını alçaq cəmiyyət adlandırır. Həzrət İslam Peyğəmbərindən üz dolandırıb, özləri üçün bir məktəb quran cəmiyyətin hamısını axmaq bir cəmiyyət adlandırır. Bütün məktəbləri alçaq məktəb adlandırır. Amma bunların içində ən alçaq və axmaq cəmiyyət, ən ləyaqətsiz cəmiyyət, ən şərəf və heysiyyətini itirmiş cəmiyyət o cəmiyyətdir ki, yaşadığı məmləkətində, yaşadığı dönəmində düşmənə qarşı inqilab ruhiyyəsin və intiqam ruhiyyəsin əlindən verib. Baxın, biz gəldik, bir dənə zamana çıxdıq ki, bu dönəmlər hər cümə barəsində bir neçə dənə də məsələni çalışırıq qeyd eləyək ki, şəhidlərin illəri başlayıb ki, möminlərin o barədə fəaliyyətləri var, bəzilərinin yoxdur. Hər kəsin baxırsan şəhid məmləkətlərində, şəhid məclislərində görünən abu havalar budur ki, hələ millət 30 il üstündən keçsə də, neçə il keçsə də intiqam ruhiyyəsini bu cəmiyyət itirməyib. Yəni bu cəmiyyətin daxilində intiqam ruhiyyəsi ölməyib. Əgər Qur'an-ı Kerim məntiqinə əsasən biz peyğəmbər ümməti isə gərək heç bir cəmiyyət heç vaxt öz intiqamın və intiqam ruhiyyəsin əlindən verməsin. Baxın İmam Həsən əleyhissalamın zamanında, bilmirəm keçən cümə mən onu demişdim ya deməmişdim zehnimdən çıxıb. Əleyhissalam bilirsiniz, Muaviyyə ilə sülhündə müəyyən bəndlərə əsasən sülh eləmişdi. Amma buna baxmayaraq Muaviyyə ilə bəzi zamanlarda Əleyhissalama ki qasidləri xəbər gətirirdi, xəbər aparırdı. Əleyhissalam sülhü şəraitində belə Muaviyyənin cinayətkar olduğun, Muaviyyənin alçaq bir cəmiyyətin rəhbəri olduğun, Muaviyyənin bir dənə əzazil və zülm əhli olduğun qeyd eləyir. Ya Həzrət Əmirəl-Möminin dostları ilə özləri bəzi mətləbləri paylaşanda Muaviyyənin barəsində onun nə qədər alçaqlığından bəhs eləyib. Baxın, buna baxmayaraq Həzrət Əleyhissalam bunu ilə sülhü qəbul eləyib, amma intiqam ruhiyyəsin qəlbində öldürməyib, intiqam ruhiyyəsin qəlbində diri saxlayıb. İmam Həsən əleyhissalamın xəvaricilə barəsində olan mətləb kimi, mövzu kimi İmam Həsən əleyhissalama Muaviyyə lənətullah əleyh yazdı ki, sülhdən sonra sən xəvariclə müharibə elə, xəvariclə döyüş, sonra Mədiniyə gedərsən. İmam Həsən ağanın Muaviyyə məktubu bundan ibarət idi ki, Muaviyyə, mən səndən sülh qəbul elədim, sülh sazişi bağladım, mən səni ilə sülhə razı oldum, buna görə müsəlmanların qanı qorunsun, buna görə müsəlmanların qanı tökülməsin. Əgər birdən imkan olsaydı ki, mən səni ilə xəvariclə, sənin əmrindən döyüşüm, əgər buna imkan olsaydı, hamıdan qabaq döyüşmək mənə vacib idi ki, sənlə döyüşəm. Hər kəsdən vacib, səni ilə döyüş mənə vacib idi. Baxın, İmam Həsən əleyhissalam sülhün sazişini bağlayıb, sülhü qəbul eləyib, amma buna baxmayaraq daxili ruhiyyə
səviyyəsində intiqam hissini əlindən verməyib. Qur'an-ı Kerim insanların müharibə və sülh yolunda bir məsələni önə çəkməyi insanlardan tələb eləyir. İslamın faydası müsəlmanların abrı və heysiyyəti, müsəlmanların izzəti və şəxsiyyəti. Bu mətləblər Qur'an-ı Kerimdə önə çəkilir. Məsələn, müharibə şəraiti olmasa, sülh şəraiti olsa birdən belə, Qur'an-ı Kerim deyir, sülh şəraitində yaşasan da, amma intiqam ruhiyyəsin qəlbində öldürmə. Əgər Həzrət İmam Sadiq ağanın biz hədislərinə nəzər salsaq, baxarıq ki, İmam Sadiq əleyhissalam deyir, insanın qəlbində dinin diri saxlayan amil onun düşmənə qarşı intiqam hissin qəlbində yaşatmasıdır. İnsanın qəlbində düşmənə qarşı intiqam ruhiyyəsinin yaşatmağı onun dininin inkişafına xidmət eləyir. Onun daxilində dininin sabitçiliyinə xidmət eləyir. Qur'an-ı Kerim cəmiyyətlər içində ən alçaq cəmiyyət ruhiyyəsini öldürmüş cəmiyyətdir. İntiqam hissin əlindən vermiş cəmiyyətdir. İntiqam ruhiyyəsin qisas hissin əlindən vermiş cəmiyyətdir. Mümkündür bəzi tarixdə məsumların biz baxırıq ev dustağı olublar, zindan dustağı olublar. Bəzən kəlmələr belə aylarla danışmayıblar. İbadət və itaətlə məşğul olublar. Amma bunlara baxmayaraq bunların döyüş ruhiyyəsi düşmənə qarşı intiqam hissi əlindən verilməyib. Bütün dünya müsəlmanları gərək Quran Kərimin bu məntiqinə əsasən bu ruhiyyə ilə yaşaya, məmləkətlərində müəyyən şəraitlərində düşmənlə döyüşə bilmirlər, imkanları yoxdur. Məsələn, müəyyən şəraitlər var, bütün dünya müsəlmanları qeyri-müsəlman ölkələri ilə düşmənçiliyi var, müəyyən sabitçilikdə qalıblar. Amma buna baxmayaraq daim gərək qəlbində o ruhiyyəsini sağlam saxlayalar. Görmüsünüz, bir dağın başından, dərənin başından aşağı enən su bir də dala qayda, bunun əslən mümkünlüyü yoxdur. O düşdü, daha çıxdı, getdi. Əgər bir cəmiyyətin ruhiyyəsi ölsə, Qur'an-ı Kerim buyurur, onlar alçalmış bir cəmiyyətdir. Özdə elə alçalıb ki, o bir də daha geri qayıda bilməz, ruhiyyəsini dirildə bilməz. Pərvərdigara, səni anda verirəm, rəhmətinə xatir, bizi düşmən müqabilində, bizi müsəlmanların düşmənləri müqabilində intiqam hissi ilə yaşamağa müvəffəq elə. Pərvərdigara, dünyanın harasında hər nə növü ilə ki, müsəlmanların torpaqların qəsb ediblər, müsəlmanlara tezliklə o torpaqları azad eləməkdə yar-ı yavər ol. Pərvərdigara, hər kimin müsəlmanlara qarşı nə növü ilə məkru hilələri var barələrində məkru hilə qərar ver. Pərvərdigara, sənə anda verirəm rəhmətinə xatir, bizi iki dünya rəhmətindən ayrı salma. Pərvərdigara, bizi dinimizi dillərdən yox, kitabından və sünnəsindən öyrənənlərdən qərar ver. Maddi, mənəvi, cismani, ruhi, bağlı qapısı olanlara İmam Kazım əlləri ilə azadçılıq lütf elə. Həzrəti Höccətin zuhurun təcil elə. Gəlişi ilə dünya müsəlmanlarına fərəc inayət elə. Ağanın sayəsində rəhbər müəzzəm və sail füqəhanı, üləmanı, ürəfanı yerin göyün bəlasından hifz elə. Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd, Allahu səməd, ləm yəlid və ləm yuləd, və ləm yəkul ləhu kufuvən əhəd. Sadəqəllahul əliyyul əzim və səlamu aleykum və rəhmətullahi və bərəkat. Allahümə sallə alə Muhammed və ali Muhammed. Salavat elə bil ki, yatanları oyatmadı. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Və salatu və salamu ala seyyidina və nebiyyina və habibi qulubina və şefii zunubina Əbil Qasimi Muhammed. Və alihin teyyibinə, tahirinə, mükərrəminə, müntəcəbin və lənə alə əqdaihim, əqdaillah və münkiri fəzailihim əcmərin minəl an ilə liqai yevmiddin. Amma bəd Rabbi şirahli sadri və yessirli əmri və hlul uqdətən min lisani yafqahu qavli bi həqqi zəhra və əbiha və bərliha və bəniha və sirril mustəv dərifiha ribadəlləh usikum və nəfsi bi təqvəlləh və təqvəl qulub. Esselamu alə aliyyin əmiril müminin və aləl həsən və l-Hüseyn seyyidə şəbabi əhlil cənnəti yəcməğin və alə aliyyibnil Hüseyn zeynəl abidin və alə Muhammed ibn
aleyhim baqir ilmen nebiyyin ve ala Cafer ibn Muhammedin es-Sadiq ve ala Musa ibn Cafer'in el-Kazim ve ala Aliye ibn Musa el-Rıza ve ala Muhammed ibn Aliye'in el-Cevad ve ala Aliye ibn Muhammedin el-Hadi ve ala Hasan ibn Aliye'in el-Zekiy el-Askeri ve ala Hüccet ibn el-Hasan el-Qaim el-Mahdi. Allahümme salli ala Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed. İbadallah, usikum ve nefsi bi takvallah ve takval qulub. Özümü ve siz, aziz ve değerli müminleri Allah'ın emirlerine riayet eləməyə ve Allah'ın qadağalarından çəkinməyə dəvət edirəm. Şükürlər olsun Allah'ın sonsuz minnətinə ki, Allah bizə evinə gəliş və gedişin icazəsini lütf eləyib. Allah'ın da verirəm rəhmətinə xatir, rəhmətindən verdiyi bu böyük, əvəz olunmaz şükrü layiqincə yerinə yetirməyə qabiliyyətimiz olmadığı böyük neymətləri ölən günümüzə qədər günahlarımıza görə əlimizdən almasın. Bu neymətlər müqabilində əgər şükürümüz, naşükürlüyümüz, xətamız və nöqsanımız olubsa, Allah rəhmətindən, əzəmətindən əff eləsin. Biz keçən cümələrdə Həzrəti Əl-Əleyhissalamın müsəlmanların ruhiyyəsi barəsində olan hədislərdən danışmışdıq ki, Həzrəti İslam Peyğəmbərinin Əl-Əleyhissalama nəsiyyətidir və Əl-Əleyhissalamdan da ayrıca və digər İmam Sadiq Əleyhissalamdan da müxtəlif hədislər var idi ki, möminlər hali həyatında bir neçə cəhətdə halda yaşayarlar. Onun biri bu idi ki, möminlər daim qəm, qüssə və qorxu içində yaşayardılar. İmam Sadiq Əleyhissalamın axır cümə qalmışdıq o hissəsində ki, möminlər sübdən şama kimi gələrlər, ömürlərinin sübdən şama qədər olan hissəsin əldən verib, bundan nigarandılar ki, bu əldən gedən ömrün cavabını Allaha verəndə Allah istəyən kimi verəcəyik ya verməyəcəyik. Allah istəyən kimi mən bu ömrün cavabın məndən olan sorğu sualın hesabatını Allaha verə biləcəm ya verə bilməyəcəm. Bunun nigarançılığını çəkər möminlər. Özünə nəzarətli olar möminlər. Sübhdən şama, şamdan sübhə qədər olan ömürdə isə Allah məni sübh açdıranda həlakətə çatdıracaq ya səadətə çatdıracaq. Bunun nigarançılığını və qəm o qüssəsini çəkərlər. Amma dünyanın qəm o qüssəsi nigarançılığından hədislər əksin danışır. Ki keçən cümələrdə bu hissədə qalmışdıq. Təbrizin böyük ustadlarından biri olur. Kesin evde dostlardan biri danışmıştı onu bazı kardeşlere. Bunu çağırırlar bir tane İmam Hüseyin Ağanın əzadarlığına. Gəlir orada bir neçə müddət moizə eləyir. Moizələrin birində moizəsi uzanır. O qədər uzanır ki Təbrizə dəvət edirlər bu ustadlardan birin. Da ürəyi yanır da məsələn hava istiyindir. Bilmirəm nə şərait olub indi. Yay vaxtına düşüb nə? Orada bir nəfərə deyir ki, mənə su gətirin, iki nəfərə deyir. Onların heç birindən ki, məsələn, cavab gəlmir. Axırda deyir ki, İmam Hüseyin, sən elə Kərbəlaya getdiyin, gəlsəydin Təbrizə, bunlar da səni susundan öldürərdilər burada. Şimdi misalı buradan uzaq olsun da, hər cümə, gərək hər dəfə təkrar olunan ki, imkan olanda İmam Hüseyin ağanın adına olan ehsandan bir istəkan da bizə verərsiniz. İşim yoxdur. Həzrəti Peyğəmbər, İslam Peyğəmbəri Muhammed el-Mustafa sallallahu aleyhi ve aleyhi ve sellem, möminlərin qəm o qüssə və nigarançılığın bu hissiyə bölməklə əlavə möminlərin zirəkliyindən danışır. Möminlərin bizim dildə deyələr daha aktiv olmağından danışır. Müsəlmanın tənbəl olmamağından danışır. Müsəlmanın zirənc olmağından Peyğəmbər danışır. Müsəlmanın məsələn gecə namazının zirəncliyindən danışır. Müsəlmanın səhər duranda lazımı işləri lazımı qaydada görməyindən danışır. Hər kəsin boynuna düşdüyü məsuliyyətin öz həddində və öz ölçüsündə. Hər kəs öz tutduğu işində, hər kəs öz tutduğu mövqeyində, hər kəs sahib olduğu məsələlərin öhdəsindən zirəncliklə gələ bilər. Həzrət Peyğəmbər xüsusən tacirlərə buyurur. Əgər deyir, sizin iş yerinizdə heç bir imkanatınız olmasa, heç bir alış və satışa bir maddiyyatınız olmasa, oranı açın səlqə səhmanı ilə məşğul olun. Bu zirəkliyinizin hörmətinə Allah müteal sizə xüsusi bir qapı açacaq. Allah müteal sizə xüsusi bir bərəkət verəcək. Yetər ki, Allah istəyir sizi fəal görə. Allah müteal istəyir möminləri zirənk görə. Möminlər, amma çox şükür olsun Allaha ki, işlərində əksəriyyəti zirənkdilər. Çox şükür olsun möminlər işlərində aktivdilər. Bu Peyğəmbər hədisləri ilə çox bəyənilən məsələdir. Bu möminlər üçün çox behişdə mükafatdır, cəhənnəmdən uzaqlıqdır, şeytanın vəsvəsəsindən amanda qalmaqdır. İmam Sadiq əleyhissalam deyir, cəhənnəmə gedənlərin bir hissəsi tənbəlçiliyindən gedəcəklər. Cəhənnəm əhlinin bir hissəsi bekarçılıqdan gedəcəklər.
Cəhənnəmə gedənlərin bir hissəsi heç bir fəaliyyətlə məşğul olmamaqdan gedəcəklər. Əleyhissalamın məşhur hədislərindən biri var. Deyir, o zaman ki gördün bekar qalmışsan, bizim vilayətimizi zikr elə, bekar dayanma. İmam Sadiq deyir, görürsən boş dayanmışsan, dünyada olan zülümü xatırla, dünyada olan məzlumu xatırla. Məzluma ürəyini yandır, zülümə nifrət elə, qəlbindən keçir. Bu da səni qoymaz bekar qalasan. Amma mübah işlərlə məşğul olma, faydasız işlərlə məşğul olma, xeyirsiz işlərlə məşğul olma. İndi müsəlmanların bir hissəsi var işlərində, çox riyaldılar, çox aktivdilər, çox fəaldılar. Bunlar çox bəyənilən işlərdir. Amma Allah müteal möminlərə bunu ilə bərabər məsciddə də bu cür olmağı tövsiyə eləyib. Həzrəti Peyğəmbər evinin işi qədərdən az olmasa da, çox olmasa da, heç az deməyib ki, möminlər bu işlərdə məscid üçün də fəal olarlar. Bu tənbəlçilik dünya müsəlmanların təhvil verib az qala müsəlman düşməninin öhdəsinə. Ki, hansı sahəni saysan, müsəlmanların görürsən oradan geridə qalmışlığı var. Bu günlərim qərbi bütün dünyaya təbliğ eləməyin nə nəticəsi var bilirsiniz? Nəticəsi müsəlmanın tənbəlçiliyidir. Qərbin fəaliyyəti gözdə görsənib, qərbin fəaliyyəti insanlara təsir qoyub. Müsəlmanlar əgər tənbəl olmasaydılar, həqiqətən fəal olsaydılar, heç onların fəallığı gözə dəyməzdi. Onların fəallığı gözə niyə dəyir? Bizim İslam cəmiyyətinin özünün o qədər passivliyi var, o qədər tənbəlçiliyi var. Adi bir hissədə qərb bir dənə inkişaf göstərəndə o bizim gözümüzdə daha çox böyük görsənir. Çünki biz o qədər fəallıqları az görmüşük. Əgər müsəlman qabiliyyəti var, əgər müsəlman bu qabiliyyətindən istifadə edib lazımi qaydada lazım işləri görsəydi, bugünkü dünyada bizim həsrətlə baxdığımız şeylər əslində çox dəyərsizdir, çox kiçikdir və çox sadə həlli tapılan məsələlərdir. Bunların həlli tapılmır, bunlara biz əl çatmaz baxmışıq, bunlara biz əl çatmaz baxırıq. Çün tənbəllərin və müsəlmanın fəaliyyətsizliyin nəticəsində gözə bunlar böyük dəyiblər. Əgər müsəlman, sən səhiyyəni layiqincə bilsəydin, dünyada qərbin, nələrin, hansı ölkələrin bugün səhiyyədə meydan oxuduğuna heç o qədər də qeyradı baxmazdın. Heç onlar da o qədər səhiyyəsindən ali formada danışmazdılar. Çünki səhiyyədə yatmısan, dərs oxumamısan, bir müəyyən vasitə ilə məktəbi keçirmişsən, qabağa diplom almışsan, gəlmişsən, ortalıqda bir şey yoxdur. Say bütün sahələrin hamısın, istər elə biz mollaların sahəsin. Hamısı o cürdür da, hamısı o cürdür. Yaxşılarından uzaq, o böyüklərdən uzaq, Allah hamısını hifz eləsin. Məsələn, biz bəzən 5 dənə ruhanı düşürük bir dənə məclisə, birimiz danışanda dördümüz telefonla oynayırıq. O baxan, müşahidə eləyən cəmiyyət də baxır ki, demək əgər bu bizdən artıq düşünür də, güya məsələn, cəmiyyət bu cür baxır ki, bunlar bizdən artıq düşünən cəmiyyətin üzvləridir. Ruhaniyyət bizdən artıq düşünən cəmiyyətdir. Əgər o bir nəfər danışır, 4 nəfər, 5 nəfər yanında oturan, hamısı telefonla oynayıb, telefonun zənginə cavab verir. Bir-birləri ilə danışırlar, gülürlər, zarafat edirlər, o bir nəfər də danışır. Yerdə qalan cəmiyyət də baxır ki, bu şeylər demək mümkündür. Bunlar ki, bizdən ağıllı cəhətdə, ağıllı mərtəbədə durublar, demək mümkündür. Və yaxud məsələn, məddahın biri oxuyur, 5 dənəsi də neynir, həmən o dediyim qaydalara riayət eləmir. Mollamızda elə biz mollada bu cürük, bəzi məddahlarımız da bu cürük. Allah hamısını salamat eləsin, şərən bir haram iş görmürlər ki. Şərən bir günah iş görmürlər ki, amma baxın cəmiyyətdə nə qədər pis hallanır. Yavaş-yavaş hal alır. Molla danışanda 5-i danışır, 3-ü, belə. Sonra məsələn o 5 nəfər, 3 nəfərin xətrinə dəyməsin deyə demirsən. Bir də baxırsan ki, elə sən özün danışırsan, heç öz səsini özün eşitmirsən. Gərək bunlara riayət eləyək da. Ən kiçik qayda qanundur ki, buna riayət eləmirik, bu cür olur da. Gərək biz ruhani mollayıq, birimiz danışanda birimiz də ona qulaq asaq ki, yerdə qalan cəmiyyət də ona qulaq asın. Bir nəfər məddahdır, bir dənə görürsən bir yaxşı bir mərsi oxuyur, roz oxuyur, surud oxuyur, yerdə qalanlar da öz işindədir. Bir dənə şairdir, şeirdir, yerdə qalan şairlə də məsələn fikir vermir. Niyə? Məsələn bir növdə bir növ, bir sən nəcür hal alıb, o danışdığım mən də biləm, o oxuduğum mən də biləm, o yazdığım mən də biləm. Amma fikirləşmirik bunun nə qədər mənfi cəhətləri var cəmiyyət üçün. Səhərdə bir dənə gedib bir qərb ölkəsinin, məsələn,
Bir dənə kilsədə papanın məsələn zahirdə bir dənə nizam intizama riayət eləməyi müsəlmanda təəccüb doğurur ki, nə ədəb var idi, nə ictimai bir dənə nizam var idi, nə qayda var idi, nə qanun var idi. Əslində bunlar heç bir şey deyil ha. Biz onları layiqincə yerinə yetirməmişik. Onlardan artıq şeylər görürük. Biz özümüz öz vəzifəmizə riayət eləməmişik. Onlar bizdən öyrəndiyi vəzifəyə riayət eliblər, amma öz adlarına bu gün sənə və mənə meydan oxuyurlar. Bu gün sənə və mənə misal yeri olub. Mən üzü qara müsəlmana misal yeri olub. Biz tənbəl müsəlmana misal yeri olub. Bir halda ki Allah müteal İslamı bütün cəmiyyətlərə misal vurub. Bir halda ki Allah İslamı bütün dinlərə misal vurub. Bir halda ki İslam peyğəmbərin bütün peyğəmbərlərə misal vurub. Bir halda ki 12 imamı bütün ənbiyanın vəsilərinə misal vurub. Bir halda ki onların yetişdirdiyi şagirdləri bütün dünyaya misal vurub. Necə oldu? Onlara misal göstərir o cəmiyyətlər. O cəmiyyətlər o məktəblərə misal göstərir. Bu nəyin nəticəsində oldu? Müsəlmanların tənbəlçiliyi, müsəlmanların hökmlərə qarşı riayətsizliyi, müsəlmanların hökmlərə qarşı laqeydçiliyi, müsəlmanların öz dinlərinə qarşı olan rəğbətsizliyi gətirdi bu halları yaşatdı. Allah səni anda verirəm, rəhmətinə xatir bu cür hallardan bizə pənah ver. Allah səni anda verirəm, əzəmətinə xatir müsəlmanların izzətin və əzəmətin əllərindən alma. Allah səni anda verirəm, bu dini, bu dinin sahiblərin, bu şəriəti, bu şəriətin sahiblərin sevməyi, onların məhəbbəti ilə yaşayıb, onların məhəbbəti ilə yaşamağı bizə lütf elə. Pərvərdigara müsəlman olaraq boynumuza qoyulan vəzifələr müqabilində bizə ona riayət eləməyə tovfiq əta elə. Allah bizi iki dünya rəhmətindən ayrı salma. Allah Həzrəti Hüccətin zuhurun təcil elə. Sahəsində rəhbər müəzzəm və sail füqəhanı yerin göyün bəlasından hifz elə. Allah iltimas eləyənlərin duaların qəbul elə. Dünya müsəlmanları barəsində məkruh ilə eləyənlərin barəsində məkruh ilə qərar ver. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad allahu samad. Ləm yəlid və ləm yulad və ləm yəkul ləhu kufuvən ahad. Sadəqallahu aliyyul azim. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuh.